Ölkəmizin aparıcı tibb müəssisələrindən biri olan Akademik Mir Qasımov adına Respublika Klinik Xəstəxanası 1961-ci ildən bugünə kimi səhiyyə sahəsində hər gün daha da sürətli şəkildə irəliləyir. 6,2 hektar sahəsi olan xəstəxanamız vətəndaşların rahat gediş-gəlişi baxımından Bakı şəhərinin əlverişli ərazisində yerləşir. 60-dan çox yaşı olan xəstəxana Respublika tabeliyində olan bütün tibb müəssisələrinə və ölkə əhalisinə xidmət göstərir. 37 şöbənin yerləşdiyi 5 korpusdan ibarət bu xəstəxananın Güləriz və qayğıkeş personalı müraciət edən xəstələrin məmnunluğu üçün səylə çalışır. Respublika Klinik Xəstəxanası tibbi kadrlar hazırlayan Azərbaycan Tibb Universitetinin 1 saylı və 2 saylı tibb kollejlərinin tədris bazasıdır. Gələcək həkimlərin elmi, nəzəri, praktiki cəhətdən yetişməsi üçün əmək sərf edən 15 professor, 28 dosent və digər tibbi personal tədris işləri ilə yanaşı, xəstələrin diaqnostikası və müalicəsində xəstəxana həkimləri ilə birgə çalışır. Terapevtik korpusunda kardiologiya, endokrinologiya, nefrologiya, gastroenterologiya, allergologiya, sinir xəstəlikləri, hamiləliyin patologiyası kimi şöbələr fəaliyyət göstərir. İcbari tibbi sığortanın tətbiqi ilə fəaliyyətə başlayan qeydiyyat bölməsi, müraciət edən hər bir vətəndaşı maraqlandıran sualları diqqətlə dinləyir, onların düzgün şəkildə istiqamətləndirilməsinə xüsusi köməklik göstərirlər. Hamiləliyin patologiyası şöbəsi 21-ci həftədən 40-cı həftəyədək bütün fəsadlaşmış mamalıq, ekstragenital, ağır dərəcəli anemiyalı, talasemiyalı, şəkərli diabetli və digər xəstəlikləri olan hamilələr müraciət edirlər. Şöbə daxilində müasir avadanlıqlarla təmin olunmuş əməliyyat bloku və reanimasiya mövcuddur. Hər ay orta hesabla 350-dən artıq doğum qeydə alınır. Körpələrimizin sağlamlığının qorunması üçün yaradılan intensiv palatada hər növ modern aparaturalar, yeni küvəzlər, SPAP, süni tənəffüs aparatları, monitorlar, fototerapiya cihazları mövcuddur və onların parenteral qidalanması, antibiotik müalicələri yeni nəsil cihazlarla həyata keçirilir. Bütün yeni doğulmuşlar neonatal screening dövlət proqramı çərçivəsində bir neçə irsi xəstəliklər üçün topuq qanı analizi ilə araşdırılır. Xüsusi nəzarətdə olan dövlət proqramı çərçivəsində fəaliyyət göstərən dağınıq skleroz, hemodializ mərkəzi yaradılmışdır. Xəstələrin müayinə və müalicəsi aparılması, dərman preparatları ilə pulsuz təmin olunması dövlət proqramının uğurlu həyata keçirilməsinin real nəticələridir. Elmi Praktik Hemofiliya Mərkəzi 1973-cü ildə Akademik Mir Qasımov adına Respublika Klinik Xəstəxanasının hematologiya şöbəsində yaradılmışdı. Respublika Klinik Xəstəxanasında həmçinin dövlət proqramı çərçivəsində fəaliyyət göstərən 5 zaldan ibarət 1-ci və 2-ci hemodializ şöbəsi Fresensius 4008S Gambro AK98 markalı müasir tipli süni böyrək aparatları ilə təchiz olunmuşdu. Ay ərzində 2300-dən yuxarı pasiyentə hemodializ seansları aparılır. Şöbələrdə hemodializ profili üzrə təchiz olunmuş xüsusi laboratoriya mövcuddur. Hepatit xəstələri üçün xüsusi ayrılmış sal fəaliyyət göstərir. Həm xəstəxanamızda hemodializ müalicəsinə başlayan həm də Respublikanın digər hemodializ mərkəzlərində ağırlaşmış xəstələr hemodializ müalicəsi ilə təmin olunurlar. Hərbi çağırışçıların tibbi müayinə məntəqələrinə il ərzində 8000-ə yaxın Respublikanın bütün rayonlarından və zərurət yarandığı halda Bakı şəhərində qeydiyyatda olan hərbi çağırışçılar müraciət edirlər. Təşkil olunmuş komissiya tərəfindən sistem xəstəlikləri, nefroloji, nevroloji, uroloji, endokrinoloji, proktoloji, üz çənə və otorinolaringoloji müayinələrdən keçirlər. Respublika Klinik Xəstəxanasının 2-ci cərrahiyyə korpusunda ginekologiya şöbəsində 10 həkim, mama-ginekoloq, 16 tibb bacısı və 12 kiçik tibb işçisi olmaqla ümumilikdə 41 nəfər tibb personalı xidmət göstərir. Qeyd edək ki, paytaxt da daxil olmaqla ölkənin 4 bir tərəfindən müxtəlif ginekoloji xəstəlikləri olan hamilə və zahı qadınlar şöbədə icbari tibbi sığorta ilə xidmətlər zərfinə daxil olan bütün xidmətlərdən ödənişsiz yararlana bilirlər. Pasiyentlərin müayinə və müalicəsi üçün müasir tibbi aparaturalardan istifadə olunur. Ən müasir koloskopiya müayinəsi vasitəsilə bir çox ginekoloji xəstəliklərə erkən diaqnoz qoymaq mümkündür. İcbari tibbi sığortanın tətbiqindən sonra təcili və təxirə salınmaz tibbi yardım şöbəsi müasir standartlara uyğun olaraq yaradılmış. Burada cərrahiyyə, terapevtik, pediatrik bölmələr mövcuddur. Şöbə triaj rəng kodlaması sistemi üzrə fəaliyyət göstərir. Məqsəd təcili yardım xidmətinə müraciət edən xəstələrin vəziyyətlərinə görə təsnif olunması, sürətli və effektiv tibbi yardımın təmin edilməsi, xəstə və işçilərin təhlükəsizliyinin qorunmasıdır. Xəstəlik haqda alınan məlumatlar əsasında xəstə rəng kodlamasına uyğun qırmızı, sarı, yaşıl rəngli sahələrə yönləndirilir.
Respublika Klinik Xəstəxanasının əməliyyat blokunda işində yüksək səviyyədə xidmət göstərən peşəkar həkimlərimiz tərəfindən gün ərzində 35-dən çox təcili və planlı abdominal, uroloji, travmatoloji, ginekoloji, oftalmoloji, üz çənə və otorinolarinqoloji və s. kimi bütün cərrahi əməliyyatlarda ən son metod və avadanlıqlardan istifadə olunur. Müasir tibbin yeni nailiyyətləri sayəsində artıq xəstəxanamızda laparoskopik üsulla əməliyyatların tətbiqinə başlanılıb. Poliklinika şöbəsi 1-ci və 2-ci korpusların nəzdində yerləşərək 4 girişlə təmin olunur. Şöbədə 43 müxtəlif ixtisaslı həkimlər və 33 tibb bacısı fəaliyyət göstərir. Həmçinin poliklinikada kompüter tomografiya, ultrasəs müayinəsi, endoskopiya, rentgen, elektrokardioqramma, ekokardioqramma müayinə üsulları həyata keçirilir. 2001-ci ildən icbari tibbi sığortanın tətbiqi ilə xəstəxanamızın həm tibbi, həm də işçi bazası daha da təkmilləşmişdi. Xidmətlər zərfi çərçivəsində əhaliyə tam pulsuz xidmət göstərilməyə başladı. Həmçinin Respublika Klinik Xəstəxanasının nəzdində fəaliyyət göstərən Uşaq Klinik Xəstəxanasında periatik təcili təxirə salınmaz tibbi yardım bölməsi 24 saat fasiləsiz xidmətdədir. Bölməyə müraciət edən xəstənin ilkin vəziyyətinə uyğun olaraq yardım göstərilir. Müşahidə otaqlarında kardiomonitor, perfuzor, infuzomatlar, elektrosorucu və bir neçə oksigen xətti mövcuddur. Uşaq klinik xəstəxanasına müraciət edən xəstələrin müayinəsində laborator, instrumental və funksional müasir müayinə metodlarından istifadə olunur. Poliklinikada qeydiyyat şöbəsi, kardiorevmatoloji, hematoloji, nervoloji, otorinolaringoloji, pediatrik, gastroenteroloji, allergoloji, infeksion kabinetlər mövcuddur. Uşaq anesteziyologiya, reanimasiya və intensiv terapiya şöbəsində müxtəlif komalarda ağır ürək damar, tənəffüs sistemi xəstəlikləri və s. diaqnozu ilə xəstələr yerləşdirilir. Reanimasiya şöbəsi tam şəkildə müasir tipli süni tənəffüs cihazları, defibrillator, infuzomat və perfuzorlar, portativ rentgen kardiomonitorlar, qan-qaz analizatoru ilə təchiz olunub. Mərkəzi laboratoriya şöbəsi 4-cü səviyyə olub. Kliniki, hematoloji, biokimyəvi, seroloji, mikrobioloji və immunoloji bölmələri vardır. Mərkəz rentgenlərlə, kimyəvi maddələrlə və bir çox müasir cihazlarla təmin olunmuşdur. Biokimyəvi, immunofermet, koaguloqramma, CD analizatoru tam avtomat və yarım avtomat şəkildə fəaliyyət göstərir. Bu cihazlar sayəsində gün ərzində orta hesabla 450-500 pasiyentin laborator müayinələri yoxlanılır. Həmin test nümunələrinin nəticələri avtomatik olaraq icbari tibbi sığorta dövlət agentliyi tərəfindən yaradılmış LIS-ALT sisteminə inteqrasiya edilir. Respublika ərazisində az sayda dövlət xəstəxanasında mövcud olan PZR COVID-19 bölməsi laboratoriya şöbəsinin nəzdində 2020-ci ildə yaradılmış və artıq 2 ildir ki, fəaliyyət göstərir. Bu bölmədə ağır infeksiyon müayinə aparıldığından laboratoriya şöbəsindən tam şəkildə ayrılmış və bölmə bütün standartlara cavab verəcək şəkildə təmir və təşkil olunmuşdu. Pandemiya dövründə Respublikanın aparıcı laboratoriyalarından olub, 24 saat fəaliyyət göstərmiş, təbib tərəfindən rayonlardan, müharibə zamanı hospitallardan, təcili yardım tərəfindən götürülən müayinələr, bundan əlavə, elmi cərrahiyyə mərkəzi publik hüquqi şəxsi, vərəm dispanseri və digər yaxın bütün xəstəxanalardan nümunələr qəbul edilmiş və sutka ərzində işlənilib nəticələr verilmişdi. Dəfələrlə nümunə işləmə sayına görə ölkə üzrə birinci olmuşdu. Xidmət sahəsi geniş olan xəstəxanamızın mətbəx bölməsi 2008-ci ildən mərkəzləşdirilmiş şəkildə fəaliyyət göstərir. Bölmə müntəzəm şəkildə gün ərzində 3 dəfə olmaqla həm xəstəxanamızın, həm də digər 10 xəstəxananın qidalanmasını təmin edir. Mətbəximizin menyusu çeşid baxımından olduqca zəngindir. Morfoloji tərkibinə və təhlükəsizlik dərəcəsinə görə əmələ gələn tibbi tullantılar üçün hər şöbənin daxilində bokserlər yerləşdirilmişdi. Şöbələrdən çıxarılan tibbi tullantılar üçün nəzərdə tutulmuş, daim nəzarətdə saxlanılan ayrıca sahə mövcuddur. İcbari tibbi sığortanın tətbiqi ilə yeni inzibati şöbələrin yaradılması, xəstəxana fəaliyyətinin sistemli şəkildə qurulmasını və idarə olunmasını möhkəmləndirdi. Akademik Mirqasımov adına Respublika Klinik Xəstəxanası olaraq təməl prinsipimiz sağlamlıqda keyfiyyət və vətəndaşlarımızın məmnuniyyətidir. Sizin sağlamlığınız bizim uğurumuzdur.